إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Deməli, əziz qardaşlar, uca Allahdan diləyirəm ki, bizim bu məclisimizi bərəkətli eləsin. Özünün rızası üçün toplanılan, cəm olunan məclislərdən etsin. Çünki bizə qalan ancaq odur. Hər hansı bir işimizi görəndə niyyətimizi düzətməsək, Allah üçün etməsək, ondan bizə bir fayda qalmaz. İnsanın etdiyi əməldən ona qalanı, onun əməlində olan ixlasdır. Hansı əməldəki ixlası da odur qalan. Ona görə uca Allahdan deyirəm ki, bizləri ixlaslı qullarından etsin. Toplananda da, dağılışanda da Allah üçün edənlərdən etsin. Qardaşlar, bilirsiniz ki, uca Allah bizlərə müəyyən əmrlər verib, qadağalar verib və əmrləri yerinə yetirməliyik, qadağalardan çəkinməliyik, günahlardan çəkinməliyik. Amma Adəm oğlu xətakardır. Naqisdir. Səbirsizdir, şübhələrə, şəhvətlərə meyillidir və bu onun naqis tərəfidir. Tez düşür xətaya, tez düşür günaha. Amma bu o demək deyil ki, bu günahlardan təmizlənmə yolu yoxdur. Tam əksinə Allah Subhanahu wa Taala rəhimlidir və bizləri düşdüyümüz xətalardan çıxmağımız üçün, etdiyimiz günahlardan təmizlənməyimiz üçün bir çox yollar qoyub. Və bir çox hədislərdə gəlir ki, yəni insan oğlu istər istəməz müəyyən xətalara düşür. Necə ki, hədislərin birində Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, "İnna Allaha katəbə alə ibn Adəm hazzəhu minəz-zinə." Həqiqətən Allah Adəm övladına zinadan öz payını yazmışdır. Bundan qaçış yoxdur, buna düşür insan, həmin Adəm oğlu. "Fəzinəl ayni nazar." Gözün zinası baxmaqdır deyir. Gözün zinası baxmaqdır. Və zinəl lisani mantiq. Dilin zinası danışmaqdır. Və nəfsu təmənnə və təştəhi. Nəfs də istəyir, iştahlanır, bir şey istəyir, bir şey təmənni edir. Və fərc yusaddiqu zəlikə kulləh və yukəzzibuh. Fərc isə bunu ya təsdiqləyir, ya da yalanlır. Ya buna düşür, ya da düşmür. Ən yüngülü buna ya gözü ilə baxaraq göz zinası edir və yaxud da dili ilə naməhrəm bir qadınla məsəl üçün bu məsələlərdən nəsə danışır, günaha düşür və ya onun nəfsi bir şeylər istəyir və s. Buna bağlı, bu zina ilə bağlı müəyyən bir günahlara düşür. Bu da nəyi göstərir qardaşlar? İnsanın günahdan xali olmadığı, insan yəni günaha düşür. Bəzən böyük, bəzən kiçik və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kullu bani Adəm xatta." Bütün Adəm övladı xətakardır, günahkardır. Yəni xəta edir. Müəyyən bir günaha düşür. Və xeyrul xattain ət-təvvabun. Və bu xətaya düşənlərin də ən xeyirlisi tövbə edənlərdir. Yəni məsələ o demək deyil ki, sən heç vaxt günaha düşməyəsən. Bu çətindir, insan günaha düşür. Əsas odur ki, günaha düşdükdən sonra bunda israr etməyəsən, tövbə edəsən. Və həmçinin bu tövbədən sonra da bir daha o günaha qayıtməyəsən. Və həmçinin o günahın silinməsi yolları da var. Salih əməllərlə istiğfar və s. Və aqil insan, ağıllı insan odur ki, günahlarını da savaba çevirir. Allaha yaxınlaşmağa çevirir. Bunu necə başa düşürük, qardaşlar? Necə ola bilər ki, insan həm günah edər, həm də bunu özü üçün Allaha yaxınlaşdıran bir əmələ çevirər. Allahın müvəffəq etdiyi bu cür ağıllı insanlar, ağıllı möminlər odurlar ki, onlardır ki, qardaşlar, bir xəta edir, daha sonra onun ardınca tövbə edir, istiğfar edir və o əməlinin, o günahının silinməsindən ötürü çoxlu yaxşı əməllər edir. Çoxu savab işlər görür. Və nəticədə nə olur? Onun həm günahı silinir, Allah onu həm bağışlayır, həm də əlavə olaraq salih əməllərin savabı da ona gəlir.
Deməli nə olur? Onun xətası onu Allaha yaxınlaşdırmış olur. Yəni belə olan halda. Xət baxmayar ki, xəta edib, günah edib, o xəta onun xeyrinə çevrilir. Bu da ancaq kimdir, qardaş? Bu ağıllı insanın halıdır. Ağıllı möminin halıdır. Müvəffəq olunmuş qulun halıdır. Yəni ağıllı deyəndə o demək deyil ki, yəni insan özündən görməlidir. Xeyr, yəni Allahın müvəffəqiyyəti ilə ağıllı mömin bu cür davranmalıdır ki, yəni hər hansı bir xəta etdikdə Allah'a yönəlməli, tövbə etməli və bunun ardınca gözəl əməl etməli ki, hətta onun günahı silinsin və bunun əvəzinə ona xeyirli əməl gəlsin və bunun savabı gəlsin. Və həmçinin qardaşlar, həmən bu günahdan sonra edilən o salih əməl insan çalışmalıdır ki, etdiyi günahın cinsinə uyğun olsun. Yəni dedi ki, salih əməllər pis əməlləri silib aparır. Pis əməl etmisən, ardınca yaxşı əməl edirsən və o yaxşı əməl, o pis əməli silir. Və bu zaman çalışmaq lazımdır ki, əgər məsəl üçün insan sözlə, dillə bağlı bir xəta edib, bir günah edibsə, sözlə bağlı, dillə bağlı yaxşılıq əməllər etsin, zikirlər etsin, dualar etsin və s. Və feillə bağlı bir günah işləyibsə, feillərlə bağlı etsin. Yəni, şübhəsiz ki, yəni, ümumilikdə götürəndə yəni, hamısının faydası var. Amma ən yaxşı, ən təsirlisi hansıdır? Sözlü günah eləyəndə sözlü həsənətlər, yaxşı əməllər, feili günahlar işləyəndə, feili həsənətlər edəndə nə olur? Daha kamil, daha gözəl olur. Öz cinsindən olur, yəni cinsləri eyni olur əməllərin günahla. Savab əməlin, yəni cinsin o dinlənsə dinlən, əməllənsə əməllən, feylənsə feylən və bunda daha çox təsirli olur. Və ola bilər ki, cinsləri ayrı olsun, məsələn, sözlü günah etsin, amma onun əvəzində feyli bir həsənət, yaxşı əməl gətsin, amma o feyli həsənət çox böyük, əzəmətli olsun. Belə olanda nə olur? Həmən o, baxmayaraq ki, əməllə, yəni günahla yaxşı əməlin cinsləri ayrı olsa da onu yenə də silir. Çünki ardınca gətirdiyin həsənət daha əzəmətlidir. O birisini Allahın izni ilə silib aparır. Necə ki, bir kişi İbn Məsud radiyallahu anhu rəvayət edir ki, bir dənə kişi gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem'e deyir ki, ey Allahın elçisi, mən bir günah etmişəm. Mən bir günah etmişəm, yəni bunun hökmünü soruşur və Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, Allah subhanahu wa ta'ala'nın ayəsini oxuyur ona, deyir ki, uca Allah buyurur ki, وَاَقِمِ الصَّلَاةَ تَرَفَيْنْ نَهَارِ وَزُولَفَنْ مِنَ الْلَيْلِ وَاَقِمِ الصَّلَاةَ تَرَفَيْنْ نَهَارِ وَزُولَفَنْ مِنَ الْلَيْلِ اِنَّ الْحَسَنَاتِ يُذْهِبْنَ السَّيِّئَاتِ ذَٰلِكَ ذِكْرَ لِذَّاكِرِينَ Gündüzün iki başında, əvvəlində və axırında və gecənin bəzi saatlarında doğru düzgün namaz qıl. Həqiqətən, yaxşı işlər pis əməlləri silib aparır. Bu, yada salanlar üçün bir xatırlatmadır. Hud surəsi 114-cü ayə. Fikir verin, ayədə nə deyir? Gündüzün əvvəlində və axırında və gecənin bəzi saatlarına doğru düzgün namaz qıl. Yəni, bu nədir? Yaxşı əməllərdir, həsənətləri xatırladır Allah subhanahu wa ta'ala burada bizlərə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də həmən o kişiyə bu ayəni oxuyur və sonra nə deyir? Həqiqətən yaxşı işlər pis əməlləri silib aparır. Yəni, o pis əməli haqqında xəbər vermişdi Peyğəmbər sallallahu aleyhi ve sellemə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də ona bu ayəni oxudu və xəbər verdi ki, yəni yaxşı əməllər pis əməlləri silib aparır. Ona görə sən də yaxşı əməl gətir, pis əməlinin ardınca yaxşı əməl gətir ki, hətta sənin o pis əməlin silinsin. Və başqa bu haqda bir çox hədislər var. Yenə də başqa bir kişi sual verəndə Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, sən evdən çıxdın, dəstəmazını aldın, dəstəmazını gözəlləşdirmədin mi? Deyir ki, bəli, ey Allahın elçisi, əlbəttə, evdən çıxanda dəstəmaz aldım və dəstəmazımı gözəlləşdirdim. Sonra deyir ki, bizimlə bərabər namaz qılmadın mı? Deyir, bəli, ey Allahın elçisi, qıldım. Və Peyğəmbər sallallahu aleyhi ve sellem sonunda deyir ki, fə innallaha qad ğafərə lək həddək. Artıq Allah sənin o günahının cəzasını səndən sildi. Yəni, həmin o günahını səndən sildi. Bax, yəni,
insan, bir kişi gəlir Peyğəmbər s.ə.v. günahı haqqında xəbər verir və bunun təmizlənməsini istəyir. Ondan necə təmizlənəcəyini soruşur, yəni narahat olur. Bu da onun ixlasına, Allah qorxusuna dəlalət edir. Və Peyğəmbər s.ə.v. ona gözəl bir şəkildə başa salır ki, yəni dəstəmaz aldın mı? Gözəl bir şəkildə dəstəmaz aldın mı? Gəldin mizinlə də namaz qıldın mı? Artıq Allah sənin o günahını bağışlayıb. Yəni yaxşı əməllər pis əməlləri silib aparır. Hətta dəstəmaz, gözəl bir şəkildə, kamil bir şəkildə alınan dəstəmaz nədir? Günahları, kiçik günahları səndən yuyub aparır. Və həmçinin namaz qılmaq yenə. Oruc yenə. Həc, ümrə, bunlar hamısı nədir? Yaxşı əməllərdir və özlərindən əvvəlki günahları silir. Və burada bir şeyə diqqət eləmək lazımdır ki, qardaşlar, yəni bu cür hədislərdə gələn o günahlar nədir? Kiçik günahlardır. Böyük günahlara nə eləmək lazımdır? Mütləq tövbə eləmək lazımdır. Amma kiçik günahlar isə bax bu cür xeyirli əməllər, salih əməllər nə eləyir? Silib aparır. Və bir şeyi daim nəzərdə saxlamaq lazımdır ki, qardaşlar, yəni bu cür günahların silinməsi xasdır tövhid əhlinə. Tövhid əhlinə, müvahhidlərə, müsəlmanlara yəni. Lə iləhə illallahın sahiblərini, yəni müsəlmanlara da aid bu. Amma əgər bir insan kafirdirsə, o nə qədər də bu cür yəni, yaxşı işlər görmək çalışsa da, Allah subhanahu wa ta'ala onun mükafatını bu dünyada verəcək. Amma onun günahlarından heç nə silinməz. Yəni günahların silinməsi ancaq tövhid əhlinə, müsəlmanlara aiddir. Və həmçinin qardaşlar, həmən bu günahların belə deyək ki, silinməsi üçün bəzi yəni əməllər var. Onlardan birincisi nədir? Yəni günahın təmizlənməsi, xüsusilə də böyük günahlarda tövbə. İnsan etdiyi günaha görə nə etməlidir? Tövbə eləməlidir. Və insan tövbə etdikdə bunun da indi inşallah ki şərtlərini, tövbənin şərtlərini inşallah qeyd edəcəyik Allahın izni ilə. Şərtlərinə uyğun bir şəkildə, gözəl bir şəkildə insan tövbə edərsə, o heç günah etməmiş kimi olur. Onun günahı təmizlənir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində buyurur ki, "Ət-təibu minəz-zənbi kəmən lə zənbələ." Günahdan tövbə edən heç günah etməmiş kimidir. Görün, Rəbbimizin rəhmətinə baxın. Bağışlanmasının, yəni Rəbbimizin bağışlamasının genişliyinə, çoxluğuna baxın, bolluğuna baxın. Nədər günah istəyirsən elə. Tövbə edirsən, Allah səni bağışlayır. Ən əzəmətli günah Allaha şərik qoşmaqdır. Allaha şərik qoşur insan, daha sonra tövbə edir, Allah onun günahını bağışlayır. Və digər günahlar da həmçinin. Ət-təibu minəz-zənbi kəmən lə zənbələ. Günahdan tövbədən heç günah etməmiş kimidir. Subhanallahil-azim. Görün, nə əzəmətli bir əcirdir. Heç sıfır təmiz silinir. O günah səndən tamamilə silinir. Yaxşı. Bəs bu necə bir tövbədir? Biz bildik ki, tövbə, bax hədisdə açıq aydın ki, tövbə günahı silir. Özdə elə silir ki, heç bir əsəri əlaməti qalmır. Biz bu tövbəni öyrənməliyik. Həmən o Peyğəmbər sallallahu aleyhi və səlləmin bildirdiyi tövbəni eləməliyik ki, bizim günahlarımız tamamilə silinsin. Yoxsa əgər yəni tövbəni də yəni doğru düzgün bir şəkildə etməsək, yəni məqsədə çatmarıq, məqsəd hasil olmaz. Bu tövbəyə gəldikdə qardaşlar, Allahın haqqı ilə bağlı olan bəzi günahlar var, düzdür. Bir də Allahın qulları ilə bağlı olan günahlar var. Yəni insan Allahın haqqında xətalara yol verir. Bir də insanların haqqına girərək xətaya yol verir. Allahın haqqında, yəni sən günaha düşəndə, insan xətaya düşəndə Şeyx Süleyman Ər-Ruhili Hafizahullah qeyd eləyir ki, bunun 5 şərti var. Bu tövbənin Allahla bağlı olan, Allahın haqqı ilə bağlı olan günahlarda tövbənin 5 şərti var. Onlardan birincisi, birinci şərt ixlasdır. İnsan tövbəsini mütləq Allah üçün etməlidir. Onu tövbə etməyə vadar edən şey Allahın üzü xatirinə olmalıdır. Allah üçün olmalıdır. Mütləq Allah üçün etməlidir. Əgər Allahdan başqası üçün edərsə, o tövbə həqiqi tövbə adlanmaz və keçmişdəki günahları yəni bağışlanması səbəb olmaz. Bunu da necə başa düşürük? Təsəvvür edək ki, baxın, bir insan günah edir və günahından peşman olur və Allah xatirinə, Allahdan qorxaraq, Allah üçün ixlasla tövbə edir. Bunun keçmiş günahları da silinir.
Hal-hazırda etmək istədiyi günah da artıq etmədiyinə görə, indən sonra etmədiyinə görə də ona yazılmır və keçmiş günahlar da silinir. Bu, ixlaslı tövbə edəndir. Amma bir də var, insanlardan qorxaraq, insanlardan çəkinərək, biabır olmaqdan, rəzil rüsvay olmaqdan qorxaraq əməli tərk etmək, əmələ tövbə etmək ki, Allah üçün etmir. Sadəcə qorxur ki, birdən insanların yanında biabır olar. Bu iş üzə çıxar və o rəzil rüsvay olar. Bunun ona faydası hansı baxımındandır? Həmən o günahı indən sonra o etməyəcək və ona günah gəlməyəcək. Çünki tərk etdi günahı, düzdür? Günahı tərk etdi, amma insanlardan qorxaraq. Artıq daha günah etmir, günahlar gəlməyəcək. Amma fərq nədir? İxlaslı tövbə ilə bunda fərq nədir? Keçmişdəki günahlar bu zaman silinmir. Və bizə də lazımdır ki, tövbəni elə eləyək ki, həm indən sonra bir daha o əmələ qayıtmaq, həm də keçmişdə etdiyimiz günahlar təmizlənsin. Bunun üçün ən birinci, ən mühüm şərt ixlasdır. Necə ki, bu digər bütün əməllərdə də əsas şərtdir. Və tövbədə də mütləq Allah üçün olmalıdır. Ondan sonra ikinci şərt qardaşlar, həmən günahdan uzaqlaşmaq. Sadiq tövbə edən, doğru tövbə edən bir şəxs o günahın üzərində qalmır. O günahdan nə edir? Uzaqlaşır. Necə ola bilər ki, sən həqiqətən peşman olasan və Allah üçün tövbə edəsən, amma o günahdan uzaqlaşmayasan. Və yaxud da ki, o günahın səbəblərindən uzaqlaşmayasan. Allah Subhanahu wa Taala Qur'an-ı Kerimdə bizə nə buyurur? Zinadan çəkindirərkən. Və lə təqrabuz zina. Zinaya yaxınlaşmayın. Zina etməyin demir. Amma deyir, zinaya yaxınlaşmayın. Yəni, zinaya aparan səbəblərdən uzaq durun. Sən əgər zinaya aparan səbəblərdən uzaq dursan, zinaya düşməzsən. Peyğəmbər s.ə.v. səhabə gəlir ki, ey Allahın elçisi, mənə nəsihət elə. Deyir, lə təqdab, qəzəblənmə. İnsan içindəki o qəzəb hissini söküb ata bilərmi? Xeyr, Allahın verdiyi bir fitrətdir. Bu hədisi biz necə başlayır? Yəni, səni qəzəbləndirən, haqsız yerə qəzəbləndirən səbəblərdən uzaqdır. Məsələn, insan bilir ki, o hər dəfə hansısa, məsələn, müəyyən bir şəhər var və ya ölkə var, müəyyən bir bölgə var, ora gedəndə zinaya düşür. Özünü qoruya bilmir, zinaya düşür. Qayıdır öz ölkəsinə, tövbə eləyir, deyir, mən bir daha bu günah eləməyəcəm, amma bilə-bilə ki, ora gedəndə zinaya yenə gedir ora. Həmən bölgəyə gedir, həmən işi görür, həmən işə yaxınlaşır. İstənilən bir formada bu fərqli-fərqli yollardan ola bilər. Hər ənin səbəbi bir şey ola bilər. Yəni, həmən o səbəbi aradan qaldırmadıqca sən səmimi tövbə edən hesab olunmazsan. Ona görə nədir? Həmən o günahdan aralanmaq. Bu da şərtdir. Ondan sonra üçüncü şərt, qardaşlar, peşmançılıq. Və hətta bəzi hədislərdə gəlir ki, tövbə peşmançılıqdır. Peşmançılıq elə özü tövbədir. Əgər insan peşmançılıq keçirirsə, artıq bu tövbənin əsas şərtlərindəndir. Sonra nə edir insan? Yəni, peşmançılıq da şübhəsiz ki, bu da Allah üçün olmalıdır. Etdiyi günahdan insan peşman olmalıdır. Yoxsa, məsələn, bəzi insanlar baxmayaraq ki, güya tövbə edib, ibadətlərlə məşğuldur, günahlar içərisində boğulduğu günləri xatırlayır, gəncliyini, tələbəlik illərini, xaricdə yaşadığı illəri və s. deyir ki, nə gözəl günlər idi. Məqsədi də nədir? İçki içdiyi, zina etdiyi və s. və s. işlərlə məşğul olduğu günləri gözəl günlər adlandırır. Bu cür insan, baxmayaraq ki, günahı bugün etmir, tərk edib. Peşmandır bu cür insan. Peşman olan insanın halı bu cür olar. İnsan günahdan tövbə etdikdən sonra o günləri gözəl günlər kimi xatırlayar? Xeyr, xatırlayırsa deməli peşman deyil. Xatırlayırsa, bu cür gözəl günlər kimi xatırlayırsa, o günlərdə etdiyi günahlardan, fahiş işlərdən o peşman deyil. Sadəcə bugün tərk eləyib. Nəyəsə görə tərk eləyib? Allah üçün tərk etməyib. O günaha nifrət etmir. Hətta o günləri nə deyir? Gözəl günlər adlandırır. Və ondan sonra dördüncü şərt, qardaşlar, həmən günaha qayıtmamağa əzm etmək. İnsan əzm edir ki, bir daha mən bu günaha qayıtmayacaq. Və şübhəsiz ki, bunlara nə eləmək lazımdır? Mütləq Yəni, səbəblərdən tutmaq lazımdır. Həmən o günaha, səni aparan səbəblərdən uzaq durmalısan ki, sən günahdan uzaq durasın, günaha düşməyəsən. Əgər sən günaha aparan səbəblərdən uzaq durmursansa, deməli, səndə günahdan uzaq durma əzmi yoxdur.
Həmən o əzimkarlıq səndə yoxdur. Əzimkarlıq olsa, sən o səni günaha aparan səbəbləri ən yaxşı bilən sənsən. Səndən yaxşı bilmir. Yəni insanlardan, məxluqdan Allah bilir. Amma sən yəni öz günahını bilirsən hansı səbəblərdən sonra gəlir. Hansı səbəblər səni o günaha aparır. Və fikir verin, burada deyir ki, Şeyx Süleyman Ar-Ruhayli Hafizullah deyir, alimlər burada bu məsələdə demirlər ki, o günaha bir də qayıtmamaq. Deyirlər ki, qayıtmamağı əzm etmək. Fərq var. Bir var qayıtmamaq, bir də var qayıtmamağı əzm etmək. Bunu qəti bir şəkildə insan özündə qərar verməsi ki, bir daha o günaha qayıtmayacağım. Tələb olunan da odur. Dördüncü şərt odur ki, əzm edirsən ki, bir daha qətiyyən o günaha qayıtmayacağım. Əgər birdən bunu əzm etdiyi halda yenə də günaha düşərsə insan hər hansı bir şəkildə artıq onun o keçmiş günahı, yəni keçmiş tövbəsi pozulmur. Keçmiş tövbəsi sadiq olaraq qalır. İxlasdan etmişdi, günahdan uzaq durmuşdu, günahına görə peşman olmuşdu və hətta əzim də etmişdi ki, bir daha qayıtmayacağım o günaha, amma yenə də aldandı, məsəl üçün günaha düşdü, artıq bu təzədən tövbə edir. Onun keçmiş günahları bağışlanmış olaraq yəni, qalır, yəni tövbəsi də sabit olur. Və beşinci şərt Allahla qulun arasında olan xətalarda, günahlarda, günahlardan təmizlənmək üçün olan tövbədə. Beşinci şərt nədir, qardaşlar? Tövbəni vaxtında etmək. Tövbəni vaxtında etmək, bunun da iki halı var. Ümumi və xüsusi. Tövbənin vaxtı nədir? Ümumi odur ki, günəş məğribdən çıxıncaya qədər. Artıq olsa o vaxt ki, qiyamət qopur, günəşin də artıq məğribdən çıxması qiyamətin əlamətidir, tövbə qapları bağlanır. Bu, ümumidir. Bundan qabaq edilən tövbələr hamısı Allahın izniyən qəbuldur. Xüsusi hal isə odur ki, nəfsinin qarqara etməsi. Artıq ruhun canından çıxması, həmən o an. O an gəlməmişdən, deyək ki, hələ qiyamətə var, sən yaşayırsan. Amma sənin ölüm anın var. Sən müəyyən müddətdən sonra öləcəksən, sənin ruhun canından çıxacaq. Həmən o ruhun canından çıxana qədər, həmən o an başlayana qədər sənin tövbən qəbuldur, şəxs olaraq, xüsusi olaraq. Yox, əgər sən o ana qədər tövbə etməsən, artıq ruh boğaza dirəndiyi zaman, insan da qarqara etdiyi zaman ruh artıq candan çıxır, artıq ölüm yəqindir, ölürsən, artıq mələklər gəlib sənin ruhu almağa, tövbə qapısı sənin üçün bağlıdır. Bu xüsusi. Ümumi də nədir? Qiyamət saatının başlanması. Və uca Allahdan dərəm, qardaşlar, bizi birinci xatalara aparan səbəblərdən və xatalardan uzaq etsin. Özünün, uca Allahın bizə haram etdiyi günahlara düşməkdən bizləri mühafizə etsin, qorusun. Və əgər şeytan aldadar, nəfsimizə uyar, hər hansı bir xataya günaha düşər isə, dərhal tövbə edənlərdən etsin bizi. Amma necə tövbə? Həm də təkrar olsun, Allah üçün edilir tövbə və həmən o günahdan ayrılaraq, peşman olaraq, əzim edərək ki, bir daha bu günaha qayıtmayacağım və vaxtında, can boğaza gəlmədən, günəş məğribdən çıxmadan. Öncə Allah subhanahu wa ta'ala bizlərə günah edəriksə tövbə etməyi müvəffəq eləsin. Hansı ki, bu tövbə keçmiş günahı, həmən o etdiyin günahları nə qədər çox olsa da nədir? Tamamilə silir, təmizləyir, sənin bağışlamağa səbəb olur. Acı Allah dəndirəm ki, bizləri də günah etdikdə bu cür tövbə etməyə müvəffəq etsin. Həqiqətən bu cür tövbə edərsənsə, sən heç günah etməmiş kimi olarsan. Biz 5 dənə tövbənin şərtlərini sadaladıq və dedik ki, bu 5 şərt insanın özü ilə Rəbbi arasında olan bir günahlara, xətalara dair tövbədə olan şərtlərdir. Və Şeyx Süleyman Ar-Ruhayli Hafizullah 6-cı şərti də əlavə edir ki, İnsanın özü ilə qulla, digər qullar arasında olan günahlarda etdiyi tövbədə olan şərt. Bu da nədir? Həmən o haqqı qaytarıb onun özünə vermək. Haqqını qaytarmaq. Bu da hansı formada olur? Əgər, məsəl üçün, sən onun haqqına girmirsən, məsəl üçün, malını qəsb eləmirsən, bunu ona qaytarmalısan və yaxud da ki, halallığını almalısan. İnsanlarla arasında olan şərt. Mütləq halallaşmalısan. İndi burada bir sual çıxır. Yaxşı, mən bir insanın haqqında pis-pis söz demişəm, qibət etmişəm və s. Amma üzüm gəlmir gedib ona bunu deməyə. Onun xəbəri də yoxdur bundan. Xəbəri yoxdur.
Yəni desəm də pis bir şey çıxacaq ortaya, fitnə çıxacaq vəsait. Belə halda mən yenə gedib ondan halallıq alırammı ki, mən sənin haqqına girmişəm, sənin qeybətini etmişəm, səni məsələn təhqir etmişəm vəsait? Xeyr. Bu haqda əgər fitnə çıxacaqsa, bunu etmirsən. Əksinə isən harda ki onu pisləmisən, hansı məclisdə ki, hansı insanların yanında ki onu qeybətini etmirsən, həmən yerlərdə əksinə onun gözəl sifətlərindən danışırsan. Pislədiyin adamı həmən insanların yanında artıq tərifləyirsən və həmçinin onun üçün Allahdan bağışlanma diləyirsən, onun adına məsələn sədəqə verə bilərsən və s. Amma yox, o insan bilir ki, sən onun haqqında pis söz demisən. Ya qulağı ilə eşidib, ya ona çatıb və s. nəsə xəbəri var. Bu halda artıq bilir o, sən gedib ondan neysən, halallıq alırsan. Halallıq almalısan ondan ki, çünki bilir ki, hətta onun qəlbi yumuşasın, səni bağışlasın. Və uca Allahdan dərəm ki, bizlər eşitdik, faydanı da istəyir. Allah subhanahu wa ta'ala sizlərdən razı olsun. Allah subhanahu wa ta'ala bizləri qardaşlığını möhkəmləndirsin, qəlblərimizi birləşdirsin, bizləri mehriban etsin. Və subhanəkə Allahümə həmdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfürükə və tubləyik. Allah razı olsun. Əmin əcmən. Əmin əcmən. Allah sizə də bərəkət versin.